Hər kəsə salam, kanalıma xoş gəlmişsiniz. Videomuza keçmədən öncə TV Show Magazin kanalımıza dəstək olmaq üçün abunə olub videomuzu bəyənməyi unutmayın. Müğənni Aysun İsmailova sosial media hesabında ona mənfi şərh yazan izləyicilərinə səslənib. Rəylərinizi bəbişdən vaxt tapdıqca oxuyuram. Hər birinizə gözəl dualarınız, xoş sözləriniz üçün təşəkkür edirəm. Allah hər ailəyə bu sevinci yaşatsın. Gələk mənfi rəy yazanlara. İnanın, yazdıqlarınızı oxuyanda ailəmlə bərabər sizi lağa qoyub gülürük. 1. Qaynanam, qaynatamla çox maraqlanırsınız. Onlar şov biznes adamı deyil ki, mən onları çəkim, göstərim. 2. Çox ağır təbiyyət və bəlli bir yaşa çatmış insanlardılar. 3. Narahatsız ki, xəstəxanada niyə yox idilər? Əslində olan isə gözümü açanda ilk qaynanamı gördüm. 4. Maşallah olsun, münasibətimiz çox gözəldir. 5. Sizi bizə görə narahat olmayın. Bizim çox güclü, sevgi dolu və özünə hörmət edən ailəmiz var. Şükür ki, bu cür hörmətli mədəni ailənin gəlini və şıltaq qızlarıyam deyə Aysun paylaşmış.